Qubada rayonun 2-ci Nüqədi kənd sakini Rasim Orucova məxsus VAZ-2107 markalı avtomobildə yanğın hadisəsi baş verib. Yanğına ərazidə xidmət aparan Quba rayon polis şöbəsinin əməkdaşları operativ reaksiya verərək xidməti avtomobillərindəki yanğın söndürmə balonlarından istifadə edib, yanğının qarşısını vaxtında alıblar. Hadisə nəticəsində xəsarət alan olmayıb. Yanğın yerinə Dövlət Yanğından Mühafizə Xidmətinin və Təcili Tibbi Yardım Xidmətinin əməkdaşları cəlb olunub. Xanım Nağıyeva, İlxay Yusifli, Əfqan Poladlı, Azertaç, Quba.